Salam, Mis TV-də xoş gördük. 8 dekabr bu saat olan xəbər buraxılışını təqdim edirik. Dünən Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın, o cümlədən Ermənistan ərazisində fəaliyyət göstərən və azərbaycanlıları hədəf alan fərdlər və təşkilatlar tərəfindən irqi nifrətin təşviq edilməsini qadağan edən müvəqqəti tədbirlərə dair Azərbaycanın vəsatətini təmin edib. Bu barədə Xarici İşlər Nazirliyinin yaydığı məlumatda deyilir. Bildirilib ki, məhkəmə əsaslı olaraq Ermənistan tərəfinə azərbaycanlıların insan hüquqlarının pozulmasının qarşısını almaq üçün təcili tədbirlər görməyi tapşırıb. Bu qərar 2021-ci il oktyabrın 14-dən 19-una dək olan məhkəmə dinləmələrindən sonra verilib. Azərbaycan Beynəlxalq Ədalət Məhkəməsinin Ermənistana qarşı verdiyi bu qərarını alqışlayır və Ermənistanın məhkəmənin qərarını dərhal yerinə yetirməyə çağırır. Məhkəmənin Ermənistan tərəfindən tələb edilən müvəqqəti tədbirləri ilə bağlı qərarına gəldikdə vurğulamaq istərdik ki, Ermənistan tərəfindən qaldırılan, saxlanılan erməni əsirli şəxslərin dərhal azadlığa buraxılması, habelə Bakıdakı Qənimətlər Parkının dərhal bağlanmasına dair vəsadətlər məhkəmə tərəfindən rədd edilib. Azərbaycan məhkəmənin irqi ayrı seçkiliyin qarşısının alınması ilə bağlı qeyd etdiyi tədbirlərə əməl edəcək. Azərbaycan beynəlxalq konvensiyalarla üzərinə götürdüyü öhdəliklərə sadiqdir. Azərbaycan beynəlxalq hüquq çərçivəsində bütün vətəndaşların hüquqlarını qorumağa və Ermənistanın beynəlxalq hüquq pozuntularına görə cavabdehlik daşımasını tələb etməyə davam edəcək. Qarşıdakı baş konsulluğumuzun, İğdırdakı Azərbaycan Mədəniyyət Evinin, Aralıq Bələdiyyəsinin və İğdır Azərbaycan Evi Dərnəyinin də dəstək verdiyi konfransın yüksək səviyyədə keçirilməsi üçün Tayyip tərəfindən və bilavasitə təşkilatın təsisçisi Ramin Əhmədovun rəhbərliyi ilə bütün zəruri tədbirlər görülüb. Azərbaycandan konfransa gedənlərin sırasında Tayyipin təşkilat komitəsinin üzvləri və icra aparatının təmsilçiləri ilə yanaşı Yeni Azərbaycan Partiyasının idarə heyətinin üzvləri, millət vəkilləri də var. Fransa Türkiye'den de büyük heyet iştirak edecek. Tayyip'in nümayende heyeti İğdır seferinden evvel Naxçıvan Muxtar Respublikasında Ulu Önder Heydər Əliyevin abidesini ziyaret edip ve abide önüne gül desteleri koyuplar. Nümayende heyeti Naxçıvan'da Heydər Əliyev Muzeyinde de olup. İran, Azərbaycan və Gürcüstan Fars körfəzini Qara dənizə birləşdirən tranzit marşrutunun yaradılması üzrə razılığa gəliblər. Report ISNA agentliyinə istinadən xəbər verir ki, bunu İranın yollara texniki xidmət və nəqliyyat üzrə təşkilatının rəsmisi deyib. Beynəlxalq Tranzit və Daşımalar İdarəsinin baş direktoru Cavad Hidayətinin sözlərinə görə Azərbaycan və Gürcüstanla iki görüş keçirilib. Biz iki ölkəyə regional yaxınlaşma üçün yeni tranzit dəhlizinin yaradılması təşəbbüsünü təklif etdik. Əlbəttə, bu plan artıq 8 il əvvəl təklif edilib, lakin bir çox ölkələrin bu sazişə cəlb olunması səbəbindən hələ də həyata keçirilməyib və tərəflər konsensus əldə edə bilməyiblər. Bu yeni marşrutun yaradılması Fars körfəzini Qara dənizə birləşdirə bilər. Gürcüstan və İran sazişin iki əsas tərəfidir, çünki İran Fars körfəzi vasitəsilə sərbəst sulara bağlıdır və Gürcüstan isə Qara dənizin şərqində iki mühüm ticarət limanına malikdir. Digər tərəfdən Gürcüstan və Azərbaycan öz nəqliyyat infrastrukturunu yaxınlaşdırmaq və inkişaf etdirmək üçün böyük səylər göstəriblər. Ona görə də biz bu iki ölkə ilə əməkdaşlığı artırmağa çalışdıq. Cavad Hidayəti müqaviləyə əsasən qeyd edib ki, ilk növbədə yaxın 4 ay ərzində İran mallarının Qara dənizdəki limanları vasitəsilə Bulqaristana və ya digər Şərqi Avropa ölkələrinə çatdırılması üçün İrandan bəzi pilot yüklər göndəriləcək. Amerika Birləşmiş Ştatları rəhbərliyi Ərəbistan dənizində ölkənin donanması tərəfindən ələ keçirilən İran neftini satıb. Bu barədə məlumatı ABŞ Ədliyyə Nazirliyi yayıb. Məhkəmə qərarına əsasən müsadirə olunan neft satılıb, satılan neftdən əldə edilən ümumi gəlir 26,7 milyon dollar təşkil edir. Bu vəsaitlər Amerikanın terror qurbanlarına yardım fonduna köçürülə bilər, deyə nazirliyin məlumatında qeyd olunur. Satılan neftin həcmi 1,1 milyon barel olub. Bununla yanaşı Ədliyyə Nazirliyi neftin ələ keçirilməsi ilə nəticələnən dəniz əməliyyatlarının nə vaxt həyata keçirildiyini açıqlamayıb. Lakin qurum İran neftinin Venezuelaya gedən 4 tankerdən müsadirə edildiyini bildirib. Bugün Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan Fransanın paytaxtı Parisə işgüzar səfərə yollanacaq. Sputnik Armeniya xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, səfər dekabrın 10-una dək davam edəcək. Səfər çərçivəsində Ermənistanlı nazirin digər tərəfdaşlarla da görüşü nəzərdə tutulub.
Bakıda ağır xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Səbail rayonunda qeyd alınıb. Nizami küçəsi ilə Puşkin küçələrinin kəsişməsində yolu keçən 1956-cı il təvəllüdlü Hüseynov Abdulmanaf Əhmədoğlunu Galinvagen markalı avtomobil vurub. Ağır xəsarətlər alan yaralı təcili tibbi yardımının köməyi ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona sağ baldır sümüklərinin yer dəyişən sınığı və bədənin müştərək travması diaqnozları qoyulub. Qeyd edək ki, nəqliyyat vasitəsi paytaxtdakı avtomobil icarə şirkətlərindən birinə məxsusdur. Avtomobili gənc oğlan idarə edilmiş, hadisənin təfərrüatı araşdırılır. Bu saata olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşərik.